Tchau. Azərbaycan ərazisində ipəkçilik 5-7-ci əsrlərdə yaranıb. Sənaye mərkəzlərindən biri də Azərbaycanın Dilbər Köşəsi, ipək məhsulları ilə məşhur olan Qarabağdır. Qarabağ qədim zamanlardan öz əl işi ipək məmulatları, xüsusən də son dərəcə incə ipək xalçaları və gözəl orijinal naqışlı cejimləri ilə məşhur olub. Bu baxımdan Ləmbəran kəndi xüsusi şöhrət qazanıb. Qarabağın Ermənlər tərəfindən işğalından sonra bu təsərrüfatlar məhv edilib. Nadir incə sənət nümunələri olan ipək xalçalar, kələğaylar jeçimlər və başqa nümunələr yağmalanıb. Azərbaycan ipəyi 12-ci əsrdən etibarən böyük ipək yolu ilə Avropa və Asiya ölkələrinə ixrac olunub. 11-ci əsrin 70-ci illərində Şamaxıya səfər etmiş italyan səyyahı Ambrozio Contarini xatirələrində yazırdı ki, bu şəhərdə yüksək keyfiyyətli ipək parçalar hazırlanır. Həmin dövrlərdə Şamaxıdan Rusiyaya, İraqa, Suriyaya və başqa ölkələrə ipək aparılırdı. Qarabağ tarixən ipəyi ilə məşhur olduğu üçün ticarət qervanları təcirlərin ən çox yer saldığı bölge olub. 1875-ci ildə Cəbralda ipək toxuma fabriki açılıb. Burada istehsal olunan ipək daha baha qiymətə Avropa ölkələrinə ixrac edilirdi. Həmin ildə Şuşa rayonunda bu tipli daha 2 zavod açılıb. 17-ci əsrin 30-cu illərində ölkəmizdə hər il 26-27 min pud xammal toplanırdı. Hər il Şirvanda 16,5 min pud, Qarabağda isə 11 min puda qədər xammal istehsal olunurdu. 1890 4-cü ildə Şuşa qəzasında yerləşən və onların sayı 16-ya çatan pabriklər ipək toxuculuq fabrikində əsas rol oynuyurdu. Avropa ölkələrinə ipək ixrac etməklə yanaşı Qaraqabax bölgəsində ondan bahalı xalçalar hazırlanırdı. 1915-ci ilə qədər Cəbrayıl rayonunda ipək toxuma zavodlarının sayı 3-ə, Şuşa rayonunda 22-yə çatmışdı. Azərbaycanın nəsseriyə daxil olduğu dövrdə Qaraqabaxda 25 ipək toxuma zavodu fəaliyyət göstərirdi. 1925-ci ildə Qaraqabax bazar Azərbaycanda barama və digər əbəçili məhsullarının əsas bazarlarından biri hesab olunurdu. Onu da qeyd etmək lazımdır ki, həmin dövrlərdə ipəkçilik təsərrüfatının dirçəldilməsi və təkmilləşdirilməsinə mühüm təkan verən xüsusi bəçili kooperativləri tərəfindən olub. Azərbaycanda baramaçılığın və bəçiliyin inkişafında əsaslı dönüş isə keçən əsrin 70-ci illərinin əvvəllərinə təsadüf edir. Həmin vaxt ölkəmizə rəhbərlik edən Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Respublikasında İpəkçiliyin gələcək inkişafına dair tədbirlər haqqında 1971-ci il 3 mart tarixli qərar qəbul edilib. Bu qərar baramaçılığın və ipəkçiliyin inkişafına böyük təkan verməklə onun maddi-texniki bazasını, sənaye potensialını genişləndirib və nəticədə respublikada barama tədarükü 36,1% artıb. Respublikamız barama istehsalına görə keçmiş Sovet Birliyində Özbəkistandan sonra ikinci, istehsal olunan ipəyin keyfiyyətinə görə isə şərəsiz birinci yerə tuturdu. 90-cı illərin məlum hadisələrindən sonra Qaraqabğ ipək kombinatının yerləşdiyi Xankəndi şəhərinin işğal olunması, Ortubat barama açma fabrikinin bağlanması və Şəki ipək kombinatının fəaliyyətində çətinlik yaranması sonrakı dövrlərdə ölkə ərazisində barama istehsalının kəskin azalmasına səbəb olub. Ümumiyyətlə Azərbaycanda ipəkçilik kənd təsərrüfatının prioritet sahələrindən biri hesab olunur və buna görə də dövlət tərəfindən dəstəklənir. Kənd təsərrüfatı naziri Məcnun Məmmədov Bir neçə gün əvvəl Bərdə və Ağcaqəbədi rayonlarındakı təsərrüfatlarda barama qurutma müəssəsəsinin fəaliyyəti ilə tanış olub. Bu il Bərdə və daha 6 rayonda pilot layihə kimi yaş barama tədarükünə özəl sektor cəlb olunub. Yaxın baxlarda müəssəsədə xammalın ilkin emalı prosesinə başlanılacaq. Pilot layihənin nəticələri müzakirə edildikdən sonra növbəti mövzülərdə bu təcrübənin digər sahələrdə də tətbiqi nəzərdə tutulur. Həmçinin nazir Ağcaqəbədi rayonuna səfər edib, Qarabağ aqçılıq kompakt Alexandr Ağcaqəbədi Toxumçuluq Zavodunda və o cümlədən Ağcaqəbədi Dövlət Aqrar İnkişaf Mərkəzində olub, burada kollektivlə görüşüb, yaş barama tədarüki, taxıl biçininin gedişi, yazlıq səpin heyvandarlıq məsələlərinin fəaliyyəti, taxılçılıq işlərinin gedişi barədə fikir mübadiləsi aparıb. Qarabağ işğalından azad olunduqdan sonra EPİ-nin tarixi vətənlində yenidən baramacılıq inkişaf etdirmək, EPİ istehsalının gücləndirilmək barədə məqsəd yönlü işlər həyata keçirilir. Dövlət bu sahənin inkişafı üçün fermerlərə subsidiyalar və xüsusi güzəşlər də bədədir. 2022-ci ildə UNESCO-nun qeyri-maddi mədəni irsin qorunması üzrə hökumətlər arası komitəsinin iclasında Azərbaycan, Əfqanıstan, İran, Türkiyə, Tacikistan, Türkmənistan və Özbəkistanda İPE istehsallı bəşəriyyətin qeyri-maddi mədəni irsi siyasətinə daxil edilib. Azərbaycan folkloru nümunələrinin hüquqi müdafiəsi haqqında Azərbaycan Respublikası qanununa görə ipəkçilik xalq sənəti nümunəsidir və dövlət tərəfindən qorunur. Həmçinin Azərbaycan prezidenti 2017-ci ilin noyabrın 27-sində Azərbaycan Respublikasında baramançılığın və epəhciliyin inkişafına dair 2018-2025-ci illər üçün dövlət proqramını imzalayıb. Proqramda epəhciliyin inkişafı üçün vəsaitin ayrılması nəzərdə tutulur. Bunun əsasında Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə dövlət büdcəsinin tərtibi zamanı tədbirlərin həyata keçirilməsinə yönəldilmiş ayrılmış vəsaiti nəzərdə tutmaq tapşırılıb. İmzalanmış proqrama əsasən tədbirlərin icrasına nəzər rəd İqtisadiyyat Nazirliyi və Kənd Təsərrüfatı Nazirliyinə həvalə edilib ki, onlar da öz növbəsində ildə bir dəfə prezidentə hesabat təqdim etməyi öhdələrinə götürüblər. Eyni zamanda epək qurduunun inkişafı proqramı çərçivəsində dövlətimiz çindən epək qurduu alıb inkubatorda bəcərdikdən sonra onları pulsuz olaraq fermerlərə verir və bununla da məsuliyyəti stimullaşdırır. Müvafiq dövlət proqramına əsasən respublikamızda 2025-ci ilə qədər yaş parama istihsalının həcminin 6 tona çatdırılması nəzərdə tutulub. Ümidvarıq ki, vaxtilə Qaraqabğ və Şərqi Zəngəzur üçün xarakterik olan ipəkçiliyi Qaraqabğda yenidən bərpa etmək üçün lazımi tədbirlər görüləcək. Qaraqabğun xalis ipləyindən hazırlanmış xalçası, kilimi, cəcimi, kələğəisi bütün dünyaya təqdim ediləcək. Müstəqil Azərbaycanın tarixə ərəsəsi olan Qaraqabğ bir indi kimi nigərqəyüm. Gün TV.